Üzəri bu formada tükülü tellər olur. Baxın, gül filan belə şeylər düzəltmək üçün. İçi teldir, baxın. İndi bunun 3 modeli var. 3 modelində hərəsinin 18 rəngi var. Baxın, deməli bu birinci modelinin rəngləridir. Rosewood'u, sonra bu rənglərdir, baxın. 2, 4, 6. Bunun deməli 10 rəngi var hal-hazırda. Bu birinci modeldir. Sonra ikinci modeldə baxın, belə bu formada zərlidir. Bunun da 10 modeli var. Hal-hazırda bunun da 10 modeli mövcuddur. Məsəl üçün, baxın, belə bu formada əyilir. Gül filan düzəldirlər bundan. Ondan sonra baxın, bu da başqa modelidir. Bu da zərlinin biraz fərqlisidir. Bunun 8 rəngi var. Bundan müxtəlif cür, mişka düzəldirlər, gül düzəldirlər. Qiymətləri də ki, həm bu tək-tək satılır, həm də paçka ilə, belə paçkada 100-100 satılır. Qiyməti belə paçkası 5 manatdır. Hər birinin. İndi bəzilərini qiyməti biraz aşağı da verilir. Yəni o da ki, yazıb əlaqə saxlayıb öyrənə bilərsiniz. Tək-təkdə bir dənəsi 10 qəpikdir. Yəni bütün bu malları həm mağazamıza yaxınlaşaraq, həm də sifariş edərək əldə edə bilərsiniz. Mağazamız həm Sədərəkdə yerləşir. Sədərəkdə 11 ilə 12-nin arasında, lap axırıncı korpusda, mağaza 31. Əhmədlidə də Əhmədli metrosunun üzü Ukrayna idarəsinə tərəf çıxışında, kənd Əhmədliyə tərəf olan çıxışında, yəni metrodan çıxışdan bir 50-100 metr qabaqda. Aşağıda əlaqə nömrəsi və Instagram səhifəmizdə qeyd edəcəm. Nömrə ilə əlaqə saxlayıb bütün məlumatları əldə edə bilərsiniz.